Herkese salam, her vaxtınız xeyir olsun. Bugünlərim sizlərlə az ərzaqla və qısa müddətdə hazır olan yup-yumuşaq pankek hazırlayacağım. Buyurun, keçək hazırlanmasına. Qaba əvvəlcə 2 ədəd yumurta əlavə edirəm. 4 yemək qaşığı şəkər tozu əlavə edib çırpıcı ilə qarışdırıram. Tam qarışdırdıqdan sonra 1 stəkan süd əlavə edirəm və təkrar qarışdırıram. Daha sonra 1 stəkan yarım un əlavə edirəm. Bir paket vanilya əlavə edirəm. Bir paket də qabartma tozu əlavə edib yaxşı-yaxşı qarışdırıram. Xəmiri yaxşı qarışdırmaq lazımdır ki, içərisində topaqlama qalmasın, axışqan bir xəmir olsun. Artıq xəmir hazırdır. Gördüyünüz kimi tam istədiyim kimi də oldu. İndi isə xəmiri belə bir kloka əlavə edirəm. Belə şirniyyat klokunuz yoxdursa, qaşıq ilə də pankekləri bişirə bilərsiniz. Və keçirəm pankekləri pişirməyə. Əvvəlcə tavanı çox az belə yağlayıram. Daha sonra pankekləri əlavə edirəm. Diqqət edin, hamısı eyni ölçüdə olsun, səliqəli görsənməsi üçün. Pankeklərin üzəri belə qabardıqda çevirirəm. Digər tərəfində pişirirəm. Bir pankek təxminən 2-3 dəqiqəyə bişir. Onu da qeyd edeyim ki, məndə bu reseptlə 26 ədəd pankek çıxdı. Sonuncu pankekləri də artıq bişirdim, hamısı hazırdır. İndi isə keçirəm boş qaba düzməyə. Artıq hazırdır pankeklər. İnanın ki, yəni möhtəşəm bir dadı var. Hazırlayanlara nuş olsun deyirəm. Göz haqqınızı halal edin. İzlədiyiniz üçün təşəkkür edirəm. Sağ olun, salamat qalın.